İsmail demək çox sağlam oğlan olub, çox yaxşı da belə özünü idarə edən yüksək səviyyədə, amma avtomobil qəzasına düşüb, qəzadan sonra travma alıb, bir balaca səhhətində problemi var, amma başına bunun oyun gətiriblər, yazığın. Hə, indi deyəlim, mən aydınlaşdırma verim. Bir dəqiqə, İsmail. Demək, İsmail evlənib, gözəl bir xanım tapıb özü üçün. O da bunu istəyirmiş, yaşayırlarmış. Günlərin bir günü baldızı bunun evinə gəlir. Gəlib deyir, açır soyucunu, görür orada ət yoxdur. Başlayır İsmailin üstündə ki, gəlmək ki, bu nədir sənin evində ət yoxdur? Bu da deyir ki, indi ət təzə qutarıb da, bugün biz indi lobya pişirəcəyik, nəmlə pişirəcəyik. Onun üstündə dava saldı İsmail. Atandan yoxdur sənin? Anam ölüm, mən bəndə gözüm, atam işlətirdim, mənə baxdım. Hə, anası rəhmədə gedib, atası atamdım. Şübət edə bilər, sən. Onu bilənən bilir də tavırsız, bilənən bilir, kefini mənə nələrdir. Həmçə baldıza baxır, nə tər gəlib ev dağıdır, yazıq deyil. Yox, o tutaq ki, baldızdır da, bəs yoldaş nə münasibət göstərdi o şikayət eləyəndə ki, o yoxdur, bu yoxdur. Sən tərəfi saxlamırdı ki, bizim ailə məsələmizə qarışma. Bacıyam, hamısı bilir, bacıyam, bizim kəy hamısı bilir, ged alaşdırıb bilərsən. Dikam yemə və ya, mənim qorşum yemə və ya, kövə və ya, üstə, nə qədər mənə ilgiz və ya, ilgiz mənim yemə və ya, kövə və ya. Qədər pul nə qədər qol qorşu verər, ilgiz nə pul verər, iki dər pul verər. İstəyidim, istəmək qoymadım, mən dedi, afəmə qorxuram, gedir, yəni qorxuram, əxərin. Gedib işləmə, hə? Hə, mavi istəyidim, qoymadım. Yox, baldız dedi, bəs bunun həyat yoldaşı demir ki, ay bacı, sən nə evə lazım, bu mənim evimdir. Sən incitmirdin qızı, düzündür. İncitməmsən. İncitməmsən. Onu bir daha sevmə gəlir. Onu deyib də, birinci mənim anıqım fələdi mənim üçün. Anıqım deyib, sən bəs hətti onda qalam. Mənim ətmanı nə qalmışam, uşaq gibi 10 maaqdı. Həkim gözü dəhman, firmədə mənim üçün, onun inə şahıram. Uşağın neçə yaşı var? Bir yaş. Bir yaş. Bir yaş üç neçə vaxtı görmüşsən onu? Evi gedib gəlir, gedib gəlir, gündə gedib gəlir. Mənə evin boşluğu, uteldi, səni görməyəm, bilmirəm. İmkan yox deyindir, imkansız. Qarşı çıxıb gedər də. Doğru mənə bir yaşı verir, mən. Sən gəlim, gəlir, o var o əgiz mənə, o var səni doğru deyəməsən. Həm səni demirəm, yad minəsidir, yad yaxşıdır. Qovum yox, qovunum bir. Gəlmədim. Mənim anam getdi, mənim də olma bozum və bozum sevindi. Mən anam getdi, mənim də mənim anam getdi, mənim son gidib. Güdür. Nə yoldaşın incidib, nə onu bədən xəsarət edib İraq olsun, nə əl qaldı ömründə heç vaxtı. Bu qız da qoşulub baldızın sözündən çıxıb gedib, atıb gedib bunu. Bir də bir var ki, işləmək istəməsin, istifadə eləyə bilər də. Deyər ki, mənim iş nədə onadır, işləyə bilmirəm. Amma özü işləyib, yoldaşı deyib ki, mən qorxuram, gedib işləmə. Həm Həm sən oynamışsan, sənə xoşuma gəlir, onu bir axıcım araşdırır. İndi bizdən nə istəyirsən, bizdən nə kömək edəm? Barışdıraq səni yoldaşı. Barışdıraq, mənim oynamışsan, mənim namusunu qeyrətindir. Onun üçün qeyrətindir, İraq, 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 İraq. Siz Lənkəranda qalırsınız. Mən Lənkəranda qalırsam. Şəfqə xanım, Lənkəranda gedirsən, sən mənim canım, xahiş edirəm.